Cənab, hər mənzildə o yanğın söndürən balon olmalıdırmı? Yo, mənzillərlə bağlı yanğın təhlükəsizliyi qaydalarında belə tələb yoxdur. Amma tövsiyə edirsiniz. Təbii bir mənalı şəkildə olmasının heç bir zərəri yoxdur. Çünki, od söndürən vasitələr ilkin yanğının söndürülməsi üçün yaradılmış qurğudur. Bunun fəaliyyəti kiçik yanğını dər hal qarşısını alır ki, bu yanğın keçib digər yanar əşyaları, materialları və yaxud da bütün evi bürüməsin. Bu vətəndaşlıq üçün çox asandır. Çox sadə və bəsittir. Bununla bağlı bunun istifadəsi qaydalarını izah edən video çarxlar Fövqəladə Hallar Nazirliyinin rəsmi internet informasiya portalında, o cümlədən sosial şəbəkə resurslarına nəzər yetirsələr Bütün bunun istifadə qaydaları, o cümlədən yanğın zamanı davranış qaydalarını göstərən sujetlər təlimatlandırıcı video materiallar mövcuddur. Vətəndaş buna maraqlı olmalıdır ki, həmin materiallarla tanış olunub, Allah uzaq eləsin, heç kəs arzulamaz, amma hadisə də Görürsünüz ki, baş verir, qaçılmazdır. Xüsusilə də son günlər, yəni yaşayış sektorundakı yanğallara nəzər yetirsək, fikir verirsiniz ki, soyuq hava kütlələrinin daha çox üstünlük təşkil etdiyi, qar yağması, havanın temperaturunun düşməsi, bu da əlbəttə təbiə iləraq enerji daşıyıcılarına, ya qaz tətə, qaz olsun, o cümlədən elektrik tələbatı sınav. artırır, tələbatı artırır. Bu isə gəlir yüklənmə ilə nəticələnir. O yüklənmə də mən çıxışımın əvvəlindəki vurğuladım ha, Və vətəndaş elektrik təsərrüfatını qurarkən mütəxəssisə müraciət etməlidir ki, məsələn, soyuq hava şəraitində mən evimdə 5 dənə qızdırıcı istifadə edəcəm. Mənim elektrik şəbəkəm bu tələbatı onun məişə cihazlarının istehlak gücü ümumi elektrik şəbəkəsinin istehlak gücünə bərabər olacaqdırmı? O onu ödəyəcəkdirmi? Əlbəttə ödəmədiyi halda yüklənmələrdən də yanğın hadisələri baş verir. Elə bununla bağlı dünən Sumqayıtda baş verən yanğında, yataxxanadakı yanğında Boytexnik Kollecdə orda siz gəlməzdən əvvəl bizim proqramımızın birinci hissəsində canlı bağlantı eləmişdik. E, Reporterimiz Səmral Cavad orda idi və oradan da demək canlı ba bağlantıdan biz qısa parçalar kəsmişdi. Onu istəyirəm siz deyirsiniz. Orda da yükləmə var idi.